Salam, kanalıma hoş geldiniz. Bugün çok lezzetli ve maraqlı qəlyanaltılı piroq hazırladım. Bu piroğun özelliği ondan ibarətdir ki, bunun içliyini de, xəmirini de önceden hazırlayıp soyuducuda saxlamaq olar. Başlayaq. Unla yağı birləşdirib umac hazırlayaq. Sonra yumurtaya bir miqdar su, duz, istiot və qurumuş otlardan əlavə edib xəmir yoğuraq. Sonra paketə qoyub içliyi hazırlayana qədər soyuducuda saxlayaq. 4 günc doğradığım soğanı şəffaf olana qədər qovururam. Doğradığım göbələyi quru tavada qovurub və suyu çəkiləndən sonra soğandan birləşdirirəm. Duzluyub istiyotluyub kənara qoyuram. 4 günc doğradığım toyuğun döş ətini quru tavada qovurub, suyu çəkiləndən sonra yağın əlavə edib biraz da qovurub, soğanla və göbələyinlə birləşdirirəm. Duzunu istiyotunu əlavə edib bir qaba boşaldıram. İçliyi soyuyana qədər də tərəvəzləri doğruyuram. Göyərtini xırda, bolqar biberini isə 4 künç doğruyub, içliyə əlavə edirəm. Xəmiri yayıb, formanın içinə düzürük. Mənim formamın diametri 24 santimdir. Səliqə ilə 3 yumurtanın sarısını ağından ayırıram. Sarıları hərəsini ayrıca bir qaba qoyuram. Yumurtanın ağın çırpıb içliyi ilə birləşdirəndən sonra formaya yerləşdirirəm. Xəmirin divarlarını içliyin səviyyəsinə qədər azaldıram və oradan kəsdiyim xəmirdən 3 dairə hazırlayıram. Hər dairənin içinə də bir yumurtanın sarısını qoyuram. Yumurtaların üzərini duzluyub 175 dərəcəyə qədər isinmiş sobada 40-45 dəqiqə pişirirəm. Piroğun üzərini doğranmış göyərti və küncütlə bəziyirəm. Piroğu süfrəyə verməmişdən qabaq yaxşı soyutmaq lazımdır. Videomu bəyəndinizsə, like-larınızı və rəylərinizi gözləyirəm. Gələn videolara qədər.